Salam. Əleyküm əssalam. Necəsən? Pisəm. Vəssalam. Niyə qardaş? Əşi qonşum ki var e. Hansı? Bu yoldaş qoyub artıq məni çaşbaş. Qulağım batdı. Niyə? Bu qədər xod verirlər musiqiyə. Lap olub ağbədiyə. Evində studiya qurub. Səhərə qədər gappa qurub. Yığılmışam düz buraday. Ay dədə vay. Bu nə söhbətdir ki qonşu? Nə şikayətdir ki qonşu? Çürüdürsən bunu. Kim mən? Elə bax sən. Yola ver da. Bu ki zaten pulum param var. Onun üçün alışır. Sən dalıncan danışır. Adamın abır həyası olar. Qonşularla arası olar. Hə, qadası, işləyirik biz. Bu isə boş bekar işsiz. Buna bax, evdə kino, çayxanada, nəhd domino. Külfət acından qırılır, amma paho. Şeytan ələnət, necə yanaşdı sə külfət? Bu tapır pıl özünə almağa çay. Ay, dədə var. Lətfə var, molla, aş gətirirlər. Ondan mənə nə? Molla, aş sizə gəlir, Ondan sənə nə? Lap tutalım mən bekar, ondan buna nə? Bu səndən nələr nələr danışdı mən. Hə, axı qeybətsil adamdır. Özü də qeybət haramdır. Heç utanmır da utanmaz. Utanaydı, barı azmaz ki, abırsız, həyasızdır. Özü də arvad ağızdır. A kişi, kimdir? Mənəm arvad ağız. Yazıq o qız mıq geliyəmdir, nə də heç dıq geliyəmdir. Səhər də qulluğumdadır, gecə də. Uy, a kişi, sən nə gəzirsən küçədə? Ay arvad, cəmat baxır, salma haray. Haydi evə, davay, davay. Haydi, davay.